Sancılandı və sancılanda sözlərinin tərkibinə görə təhlilinə baxaq. Sözün kökü nədir? Sancmaq feili. Sancmaq feilindən nə yaranır? Sancı ismi. Çünki mədəmiz sancılananda sancır bizə və sancı yaranır. Sancıdan da sancılanmaq feili yaranır. Məlim, niyə görə lanı bircə götürdünüz? Çünki dilimizdə sancılamaq feili yoxdur. D-da şüudi keçmiş zaman şəkildisi də. Sancılanda sözünün kökü də sancmaqdır. Məsələn, bayraq yerə sancılanda. Bayrağı yerə sancdım. Sonra bayraq sancıldı da burada sancı olmayacaq. Çünki bayraqda bir sancı yaranmır axı. Sancılmaq anda da feili bağlama şəkildisi. Bu qədər.